İran İslam Respublikasında keçirilən karate idmanı növü üzrə yarışmada hansı az yaşlı idmançılarımız qalib oldu? Azərbaycan bayrağının Ermənistan bayrağının altında olmasını güman edib etiraz edənlər kimlər olub? Azərbaycan bayrağının layiq olduğu yerdə asılması üçün kimlər və hansı az yaşlı idmançılarımız mübarizə apardı? Studiyamıza gələn az yaşlı idmançılarımız və valideynləri nələr danışdı? Sübutlar, faktlar Ümid TV-nin canlı efirində. Azərbaycan bayrağının Ermənistan bayrağının altından asılmasına etiraz edib. Həftənin şənbə günü Fəridə Nizami qızının təqdimatında yayımlanacaq xüsusi buraxılışda nələrin şahidi olacaqsınız? Doğru olun, dürüst olun, vətən üçün etdiyiniz bir şeylərin xatirəsidir.